Aha, ikinci hissəyə başlayaq. Deməli, 13-cü sualda deyir ki, düz feilindən eyni köklü sözlər yaradın. Cavab, bir düzül sözüdür. Ül, yenə də deyirəm, ıl, il, ul, ül feillərə artırılır. Acaq, əcək də feillərə artırılır, amma qrammatik şəkilçi olduğu üçün eyni köklü söz yaratmır. Yəni, eyni köklü söz sayılması üçün yeni bir söz yaranmalıdır. Leksik şəkilçi olmalıdır ayrıca. Bir də düzgün sözü. Yeni yaranmış sözdür, düz feilindən yaranıb. Cavab 1-3-dür. Orada lük şəkilçisi sizi şaşdırmasın. Çünki düzlük dedikdə kökü sifət olur. Lıqlik, lüqlük sifətlərə və isimlərə artırılır, feillərə artırılmır. 14-cü sualım. Gözlərini pəncərədən ayırmadan mən dedi, kimin mənə dost, kimin də düşmən olduğunu özüm yaxşı bilirəm. Orada nişanladığım varianta baxın. Düzgün cavab odur. Gözlərini pəncərədən ayırmadan qoşa nöqtə mən, məndən qabaq dırnaq, məndən sonra virgül tirə dedi. Bu müəllifin sözüdür. Ondan sonra yenə virgül tirə və sonda da nöqtə. Düzgün cavab C variantı. 15-ci suala baxaq. Fərqləndirilmiş sözlər nitq hissəsi olaraq nədir? Ağılla. Ağıl isimdir, la qoşmadır. Ağıllıdır. Ağıllı sözü isə sifətdir. Düzgün cavab A variantı. 16-cı sual. Hansı cümlədə birgəlik növdə olan feil işlənmişdir? Bu hadisədən sonra onlar dostlaşdılar. Burada şı şəkilçisi yoxdur. Laş birbaşa götürülüb deyə dostlaşdılar sözü məlum növdədir. Elçin öz müəllimi ilə məsləhətləşdi. Burada da həmçinin laş-ləş bir yerdədir, məlum növdədir. Sabahki müsahibiqə barədə danışdıq. Burada da şı yoxdur. Danış sözün köküdür. D variantı. Məktəb direktoru ilk dərs günü müəllimlərlə salamlaşdı. Burada şı şəkilçisi var. Salam, salamla, salamlaş. Deməli, bu qarşılıq birgəlik növdədir. Cavab D variantıdır. E variantında isə görüş sözü ümumiyyətlə feil deyil, isimdir. Növbəti suallar mətnlə bağlıdır. Burada pauzanı basıb, mətni özü üçün əvvəlcə diqqətlə oxuyun. Sonra yenə startı basıb, izahlara davam edə bilərsiniz. 17-ci sual. Hansı sözlə başlayan cümlədə səhv yazılmış söz var? Orada diqqət etsəz görərsiniz ki, dahi bəstəkar onu diqqətlə dinləyir və qızdan musiqi bacarığını sərgiləməsini xayiş ilə yazılıb. Xayiş sözü səhv yazılıb. 18-ci sual. Fərqləndirilmiş hansı sözü əvəz etmək olar? Olmaz. Yenə də yerinə baxıb görə bilərsiniz ki, yerinə qoyub görə bilərsiniz ki, yoxsul sözünü kasıb sözü ilə əvəz eləmək olar. Nə bilim, anlayır sözün, başa düşür sözü ilə əvəz eləmək olar. Amma orada onu dinləyir yazılıb, onu qulaq asır demək olmur deyə cavab E variantıdır. Mətində hansı suala cavab yoxdur? Gənc musiqiçi nə üçün yalan danışırdı? Bunun cavabı var. Ailəsi yoxsuluydu. Qızın yalan danışması haqqında Frans Listsə kim məlumat verdi? Burada da cavab var, qızın özü. Dahi bəstəkarın qızın yaşadığı şəhərə gəlməkdə məqsədi nə idi? Məqsəd məlumdur, konsert vermək. Qız hansı musiqi alətindən dərs keçirdi? Orada yazılıb piyanina. Bəs Frans Listsə hansı ölkədə yaşayırdı? Orada deyir ki, Macar idi. Frans Liszt. Macar idi, milliyyətcə. Amma hansı ölkədə yaşadığı o mətində göstərilməyib. Plusdakı belə bir şey var da, yəni xüsusən Avropada bu, hansı millət olmağın məhz həmin ölkədə yaşamağın sayıla bilməz təbii ki. Ona görə də cavab E variantıdır. 20-ci sual. Mətnin leksik təhlili ilə bağlı səhv fikri göstərin. Amonimliyi olan söz işlənmişdir. Yol sözü var idi orada. Məcazi mənalı söz işlənmişdir. Yenə də səhvə yol vermək sözü var idi. Son abzasda antonim sözlər var idi. Orada antonim zərflər əvvəl və sonra sözlər idi. Fikir verərsiniz ona. Avropa mənşəli söz yoxdur. Bu isə səhvdir. Çünki pianina sözü var idi orada. Leksik mənası olmayan sözlərdən də istifadə edilmişdir. Bu o deməkdir ki, yəni köməkçi nitq hissələri var orada.
Bir şey de deyim yeri gelmişken. Ola bilər ki, mətndə cəmi bir dənə kömək işin nitqisəsi olsun. Onda bu sözlərdən istifadə edilmişdir versiyası səhv olur. Çünki ən azı iki söz olmalıdır. Amma belə ümumilikdə götürsək, yəni bu cavab həmişə düz çıxan cavabların içindədir. Əli mətn olmaz ki, orada iki dənə kömək işin nitqisəsi olmasın. Amma yenə hər ehtimala qarşı hər dəfə yoxlamaq lazımdır. Sonuncu abzasda hansı durğu işarələri buraxılmışdır? Deyirdən sonra vasitəsiz nitq təzə sətirdən başladığı üçün indi sözünün qabağında tirey qoyulmalıdır, dırnaq işarəsi yox. Əzizim sözü xitab olduğu üçün hər iki tərəfində virgül qoyulmalıdır. Əvvəl siz, sizdən sonra virgül qoyulmalıdır. Bir də mən çıxış edəcəyəm, burada da bir virgül qoyulmalıdır. Deməli, 4 dənə virgül olur. Bir dənə tire, cavab A variantıdır. 72-ci sual. Aradakı kurikulum suallarını izah edəmirəm. Onlar mənim ixtisasım deyil. Onları özünüz izahın başqa yerdən taparsınız. 72-ci sual açıq sualdır. Deyir ki, yalnız mənsubiyyət şəkilçisi qəbul etdikdə ismi əvəz edə bilən əvəzliklər, bunlar bəzi və öz əvəzlikləridir. Bəzi, öz. Bəzi sözü normalda sifəti əvəz edir, amma mənsubiyyət şəkilçisi artırıldıqda, məsələn, bəziləri kim ismi əvəz edir, öz sözü də həmçinin, məsələn, özüm gələcəm, kim ismi əvəz elədi. 73-cü sual. Altından xətt çəkilmiş feilin morfoloji təhlili. Heyf sağlığında adi görünür. Sonra gözümüzdə dahiləşən kəs. Bu görünür sözünü deyim sizə. Çox adam bunu qarışdırır, qayıdış yoxsa məşğulda olmağı haqqında. Bu qayıdış növdədir. Yəni, məsələn, uzaqdan onun başı göründü, insanlar yavaş-yavaş görünürlər. Hamısında görünür sözü qayıdış növdədir. İndi keçək variantlara. Təsriflənən feildir, düzdür. Yəni, şəxsə və kəmiyyətə görə dəyişir. İkinci, məşğul növdədir, səhvdir. Üç, təsirli feildir, səhvdir. Çünki o görünür, adlı hal tələb edir. Düzəltmə feildir, düzdür. Çünki ın, in, un, ün leksik şəkilçidir. Cavab 1-4. Hansı cümlələrdə lazım şəklində olan feil işlənib? Birinci cümlədə görüləsi sözü feili sifətdir. İkidə deyiləsi sözü, o da feili sifətdir. Üç, heç kəsin könlünə dəyəsi deyiləm. Bu, lazım şəklindədir. Özdə inkarı qeyri-ənənəvi bir üsulla yaranıb, ma ilə yox, deyil sözü ilə. Qəm eyləmə, könlümün bir dənəsi. Buradakı ası əsi sizi çaşdırmasın. O feil deyil ümumiyyətlə, həm də ası deyil, orada sildi şəkilçi. Və 5-ci, o günlər bir də geri dönəsidir. Bu da lazım şəklindədir. Və nəhayət sonuncu sual, uyğunluq. Qızınmaq sözü qayıdış növdədir. Birincisi, ın şəkilçisi var burada. Yəni, qız sözün köküdür, qızmaq sözü var. Məsələn, mən qızındım, yəni işi özün öz üzərində icra edirsən. Bu, deməli, qayıdış növdədir. Üçün qabağına yazırsınız A. Toplaşmaq sözü, toplaşı şəkilçisi var orada. Ona görə də birgəlik növdədir. İkinin qabağına yazırsınız B. Salamlaşmaq sözü, qarşılıq növdədir. Və burada diqqətli olun. Bəzən, məsələn, deyir ki, salamlaşmaq sözü hansı növdədir? Variantda göstərir ki, qarşılıq, birgəlik. Təbii ki, onu seçə bilərsiniz. Amma sırf qarşılıq və ya birgəlik ayrı-ayrı yazılıbsa, onda tapmalısınız ki, yəni bu qarşılıq da yoxsa birgəlik. Yəni texniki fərqləri deyim, qarşılıq növ feillər təsirlidən yaranır, təsirsiz olur. Birgəliklər isə təsirsizdən yaranır, təsirsiz olur. Belə məzmunla da baxa bilərsiniz. Salamlaşmaq iş qarşı-qarşıya görülür, toplaşmaq iş birgə görülür. Deməli, salamlaşmaq sözünü götürmürük. Ayaqlandı, bu söz məşğul növdədir. Çünki ayaq, ayaqlanı orada məşğul növün şəkilçisidir. Məsələn, yerə düşmüş bir əşya ayaqlandı. Ayaqlamaq sözü ilə əlaqə var. Ayaqlaşmaq olsaydı, ayaqlaşmaq. Orada baxmayaraq ki, la üstə gəşi kimi ayrı-ayrılıqda bunu düşünə bilirik. Amma ayaqlaşmaq və qabaqlaşmaq sözləri istisnadır. Onlar məlum növdə sayılır. Ayaqlandı sözü isə məşğul növdədir. Deməli, bunu da heç variantların qabağına yazmırıq. Dəyişmək sözü isə orada qrammatik məna şəkilçisi yoxdur deyə qrammatik növ şəkilçisi.
sözün kökü dəyiş olduğu üçün bu söz məlum növdədir. Orada nişanladığım cavab düzgün cavabdır. Yaxşı, sağ olun. Nəsə anlaşılmaz bir şey qalsa kommentlərdə soruşarsınız, cavablayarıq.